Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. Oktyabr ayının 19-unda nəhayət ki yağış yağdı. Dağlara da ilk qar düşdü. Birinci xəbərdarlığıdır təbiətin. Xəbərdarlıq edir ki, artıq mən gəlirəm. Nəşəm kəsiriklər varsa, yekunlaşdırın. Ot yoxdursa, ot yığın. Keşleri kurun. Azazıq yaxsa da təbiətin rəngi dəyişdi. Elə soğuşmuşdu ki, yerdə olan otlar da görsənmirdi. İstənəndən sonra yaxşı görsənir hər tərəf. Nəsirbaz kəndinin kollu çəvşərində yemişən ağaçları, yarpaqların əksəriyyəsini töküb. Ancaq yağışdan sonra onlar da dirçəldilər. Tivi dağlarına da qar yağıb. Eyni yüksəklikdə bütün nöqtələrə qar düşüb. Günəş dağların arxasından boylanır. Yayda Nəsirbaz dağların arxasından çıxırdı. Artıq gün əyilib. Hava da xeyli soyuyub. Əvvəl video çəkəndə əllərim üşümürdü. Müsbət 4-5 dərəcə ancaq olar. Ancaq hava da elə tutqun deyil, ətrafda biraz buludlaşma var. Bəlkə açıldı, açılıb qararsə qış yubanacaq. Nəsirbaz kəndinə gedərkən 2 dəqiqəlik bir videonu sizlər üçün çəkdim ki, bu gözəl görüntülərdə məhrum olmayın. Sağ olun, növbəti videolarda yenə görüşərik.